Salam aleykum əziz müsəlmanlar. Deməli, yaxın oturun sizə bir əhvalat danışacağım, amma olmuş hadisədir. Yəni, həqiqətən də bir vəhabinin necə şiə olması barəsində və mənim vasitəmdən şiə olması barəsində sizə məlumat verəcəm. Deməli, bir qardaş var. Bunlar ağır seyiddirlər və şəcərəsi də var, həqiqətən də sınanmış seyiddirlər. Və mənlə də bu günləri hal-hazırda yaxın dostdur, yaxın münasibətimiz var. Deməli, bu əsli kökü şiədirlər bunların. Atası da rəhmətli, yaxşı kişi idi. Yəni, söhbət edirdik və bu şiə olandan sonra da mən getdim bunların evinə. Atası da deyirdi ki, mübarisi nə qədər deyirdim buna ki, bala bu yol səhv yoldur, bunlardan uzaq dur, məni eşitmirdi. Amma əlhəmdülillah ki, sənin vasitəndən bu təzədən qayıtdı, şiə oldu. Deməli, əl-qərəz, məsələ nətər oldu. Biz həmişə şiə qardaşlarla yığışırdıq bir yerə, bu da gəlirdi ora. Bu, deməli, Əbu Bəkir məscidinə gedib gəlirdi, onlara qoşulmuşdu və 4 ildə onlarla bir yerdə oldu. Bilirsiniz də, bu Əbu Bəkir məscidinin nəslində adı Cümə məscididir. Sadəcə olaraq Vəhabilər tərəfindən bunlara yəni Əbu Bəkir məscid adı deyildi, amma əslində sənədlə bu Cümə məscididir. Deməli, bu gəlirdi bizim yanımıza və suallar verirdi. Suallar verirdi və suallar da cavablandırılırdı biz tərəfindən və bir günləri mən buna bir dənə söz dedim. Dedim ki, Seyid, sənin babalarını biz sizdən çox istəyirik. Qayıtdı ki, ona sözlü deyirsən. Dedim ona görə ki, sənin babalarının şad günündə biz sevinirik, qəmli günündə kədərlənirik. Nümunə onların mövludlarıdır, matəmləridir. Bundan gözəl nümunə nə ola bilər? Subutlar. Bu durdu ayağa, fikirli getdi. Üstündən 3-4 gün keçəndən sonra bu gəldi ki, müəllim, sənin o sözün məni yaman tutdu ya, çox tutdu. Və başladı yenə suallar verməyə. Bilirsiniz, lütfə pakdır da, Əmirəl-Müminin Əli əleyhissalamı sevənlərdəndir. Və bu başladı yenə suallar verməyə və mən bu sualları başladım cavablandırmağa. Və əlhəmdülillah ki, bu qardaş oldu şiə. Və mənə bir əhvalat danışdı. Dedim, müəllim, Vəhabi olan vaxtı anam rəhmətə getdi. Və Vəhabilər də gəldilər bizim yasımıza. Gəldilər yasımıza və mən kədərliyəm də, yəni anam rəhmətə gedibdi. Və mən deyir, gözlərim dolubdur, ağlamaq istəyirəm, bunlar mənə qayıdırlar ki, ağlama şirkdir, ağlama şirkdir. Deyir, ay qardaş, mən də ki, bu ağlamaq fitrətdir də, mən nətər ağlamayım, doğmam ölübdür, anam ölübdür, girirəm hamama, orada ağlayıram, Allah'ın olsun olan şeyi danışıram. Girirəm hamama, ağlayıram, əl-üzümü yuyuram, çıxıram bunların yanına, qayıdırlar ki, ağlamadın ki, deyirəm ki, yox, bax, ağlama şirkdir. Təzədən istərsəməz, indi bu yaşdır da, boğuluram. Bütün xatirələr hamısı yadıma düşür, anamla bağlı. Girirəm təzədən hamama, orada ağlayıram, əl-üzümü yuyuram, çıxıram çölə. Yəni deyir ki, belə başıma bir dənə hadisə gəldi, dedim, müəllim, nə yaxşı ki, Allah səni mənlə rastlaşdırdı, mən təzədən ayıldım da. İndi əziz də, Allah həqiqətən bu əvvəli şiə olmuş, sonradan Vəhabiyyət çevrilmişləri hidayət eləsin. Hidayətə layiq olanları həqiqətən hidayət eləsin. Əqidənizdə şübhə eləməyim, Peyğəmbərdən sonra haqq yolu, əli yoludur, qiyamətə kimi, ya Əli, sağ olun.